Salam, hər vaxtınız xeyir olsun. Aktual verilişinin növbəti buraxılışı. Efirdədir aktual verilişinin. Bugünkü qonağım iqtisadçı ekspert Natiq Cəfərlidir. Natiq Cəfərli ilə biz son günlər diqqət mərkəzində olan dünya bazarında neftin qiymətinin enməsi, bunun Azərbaycan iqtisadiyyatına təsiri və eyni zamanda üzən manat haqqında danışacağıq. Natiq bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Natiq bəy, neftin qiyməti getdikcə enir. Artıq demək olar ki, dünya bazarında neftin qiyməti, Azerlight markalı neftin qiyməti, səhv etmirəmsə, 40 dollardan da aşağı enməyə başlayıb. Bu hara gedir? Əslində, neftin qiymətinin enməsi il yarımına yaxındır başlayıb. 2014-cü il iyul ayında neftin qiyməti 120 dollar idi. Hı-hı. Çox konfortlu bir qiymət idi neft istehsalçıları üçün. Və neftin qiymətinin enəcəyi ilə bağlı öncədən bir çox proqnozlar var idi. Əslində, illər öncədən də proqnozlar var idi. Çünki iki önəmli şey baş verdi dünyada 90-cı illərə nisbətən 2000-ci illərdə. 90-cı illərin əsas tezisi ondan ibarət idi ki, neft tükənən neymətdir. Günün birində dünyada neft tükənəcək və bütün strategiyada, bütün neft bazarı da bu tezisin üzərində qurulmuşdu. İkinci önəmli məsələ ondan ibarət idi ki, texnologiyalar ilbəyil yenilənirdi. 2000-ci illərdə məlum oldu ki, 2012-ci il Beynəlxalq Energetika Agentliyinin hesabatında məlum oldu ki, artıq dünyada neft nəinki tükənmir, hətta artır və yeni neft ölkələri peyda olur. Hı-hı. Və 90-cı illərdə təsbit olunmuş neft yataqlarının həcmindən 6 dəfə daha çox 2012-ci ildə neft yataqları təsbit olundu dünya üzrə. Hı-hı. Və artıq o tezis ki, neft tükənən tükənəcək dünyada və getdikcə tükəndikcə də qiyməti daha çox yüksələcək tezisi çürüməyə başladı 2012-ci ildən sonra. Və artıq dünyada bu slans və yeni texnologiyaların gəlməsi slans neftinin, yəni dərin qatlarda olan neftin yenidən emala hasilata hazırlanması dövrü başladı. Və bu yeni texnologiyaların da dünya bazarında getdikcə daha çox özünə yer tutması neft inqilabına, yəni slans neft inqilabına səbəb oldu. Bu Amerikada, Kanadada, Meksikanın bir hissəsində artıq bu texnologiyalar çox sürətlə tətbiq olunmağa başladı. Və Amerika Birləşmiş Ştatları dünyada ən çox neft istehlak edən ölkədir, bildiyiniz kimi. Və təqribən 2006-cı ildən bəri Amerikada neft istehsalı 3 dəfə artıb. Yəni, əvvəl xaricdən alırdılar, təqribən 14-15 milyon barel gündə, hər gün təsəvvür eləyin ki, xaricdən Amerika neft alırdı. Bugün artıq 9,5 milyon barel özü neft istehsal eləyir. Xaricdən alınan neftin həcmi cəmi 5-6 milyard milyon barelə qədər düşüb. Yəni, bütün bu makroiqtisadi parametrlər ona gətirdi, çıxartdı ki, neft bazarında bir bolluq yarandı. Və bu bolluğun yaranması getdikcə həm yeni texnologiyaların daha çox təsir etməsi bazara, qiymətin enməsinə stat verdi. Bir çox hallarda bunu geosiyasi məsələlərlə də əlaqələndirirlər, amma ola bilər ki, bunun təsiri var. Amma əsas fundamental səbəb makroiqtisadi göstəricilərdir. Dünyada neftdə olan tələbatın və tələbatın da daha doğrusu baxışın dəyişməsinin nəticəsidir. Yeni enerji mənbələrinin yaranması, yenilənən enerjiyə marağın artması, yenilənən enerjinin özünün maya dəyərinin aşağı düşməsi. Bütün bunlar təbii ki, neftin qiymətinə təsir eləməyə başladı və bugünkü biz mənzərənin şahidiyik. Hələ də dib qiymətlər deyil, hətta 40 dollar belə dib qiymətlər sayılmır. Çünki bir hətta. Bəli, çünki bir çox ölkələrdə neftin maya dəyəri çox aşağıdır. Hı-hı. Məsələn, Saudiyədə neftin maya dəyəri 3-4 dollar arasında dəyişir. Əvvəllər dedilər ki, neft 60 dolları keçərsə, onda psixoloji həddi keçmiş olacaq. Belə versiyalar var idi. Sonra bir qədər sonra, hətta dövlət büdcəsində neftin bir barilinin qiyməti 50 dollar kimi götürülüb. Bundan sonra dedilər ki, neft 40 dolları keçərsə, psixoloji həddi keçmiş olacaq. Artıq 40 dolları keçmişik. Yəni, bundan sonra gözlənti nədir? Əslində, bir çox parametrlər neftin qiymətinə təsir göstərir. Dediyim kimi, hasilatdan əlavə həm də dünyada gedən proseslər ciddi təsir göstərir. O mənada ki, dünyada ikinci böyük neft istehlakçısı olan Çində iqtisadi azalma baş verir. İqtisadiyyat zəifləyir. Yəni, cəmi hər dəfə 11-12%, 10%-dən yuxarı artan Çin iqtisadiyyatı hər il ümumdaxili məhsulu. Bu il artıq
6%-dən də aşağı düşüb, 5,9%-ə düşüb və yaxın gələcəkdə daha da aşağı düşməsi ehtimalı var. Düzdür, rəsmi rəqəmlərdə 7 görsənilir. Çinin amma statistikası da bizdəki kimi siyasiləşmiş statistikadır. Ona görə orada statistika beynəlxalq standartlara uyğun aparılması, aparılan rəqəmlər daha uyğundur. Yəni bu onu göstərir ki, Çində də iqtisadi zəifləmə və iqtisadiyyatın zəifləməsi prosesi neftin istehlakını daha da azaldacaq. Bu, özü növbəsində qiymətlərə təsir göstərəcək. Bu, birinci amil. İkinci amil, heç bir neft istehsalçısı ölkə öz bazarını itirmək istəmir. Yəni, Səudiyyə dünyada ən çox neft istehsal edən ölkələrdən biridir və bəzi aylarda birincidir. Rusiya ilə rəqabət gedir, aydan aya dəyişir. Səudiyyə təbii ki, hasilatı 3 milyon, 4 milyon barel gündəlik azaltsa, qiymət azala bilərdi. Amma Səudiyyə bilir ki, bu azaltsa bazarlarını itirəcək, onun yerinə başqa ölkələri daxil olacaq. O cümlədən də İran daxil olacaq, hansı ki, çox ciddi hazırlaşır. İraqda ciddi hasilat artıb. Bundan Rusiyanın özü qiymətin düşməsindən istifadə edir, hasilatı daha çox qaldırmaq istəyir ki, kompensasiya etsin qiymətdə itirdiklərini. Yəni, heç kim öz bazardakı payını itirmək istəmir. Buna görə də sona qədər bu rəqabət davam edəcək, bazar özü tənzimləyəcək qiymətləri. Biz 20 dollar da görə bilərik neft qiymətlərində. Hətta 20 dollar da görə bilərik. Çünki Goldman Sachs-ın da bir çox maraqlı araşdırması oldu bu yaxınlarda. 20 dollar dib nöqtəsi sayıla bilər neft qiyməti üçün. Çünki 20 dollar dünyada demək olar ki, maya dəyərinə uyğunlaşdırılmış qiymətdir. Yəni, bir anlıq biz başqa şeydə təsəvvür eləməliyik. Neft istehsal edən ölkələr çox tənbəl öyrəşmişdi illərlə. Neft də başqa mallar kimi bir məhsuldur. Arxayınlıq yaratmışdı əlbəttə, insanlarda, əlbəttə. Yəni, hökumətlərdə, hökumətlərdə də, hətta vətəndaşlarda belə arxayınlıq yaratmışdı. Neft də bir məhsuldur və hər bir məhsul satan şirkət və yaxud da ölkə nəyi düşünür? Bunun maya dəyəri neçəyədir, mən neçəyə satsam nə qədər qazanaram? Bu məhsulun da maya dəyəri bəzi ölkələrdə dediyim kimi 4-5 dollardır. Bəzi ölkələrdə 7-8 dollardır. Azərbaycanda 8 dollardır. 98 dollardır, amma Ceyhan limanına çatdırılma və yükləmə tranzit xərcləri də daxil 11 dollardır. Yəni, hətta siz 20 dollara da neft satsanız, siz qazanclısınız. Yəni, amma ölkələr ki, özünü böyük neft pullarına öyrədib və o neftdən gələn havai pullar hesabına inkişaf modeli qurmuşdur, dayanığı olmayan inkişaf modeli, onlara ciddi təsir göstərir. Məsələn, başqa ölkələr də var, neft ölkələri var, Norveç var, Amerika var, Kanada var, Meksika var. Bunlara təsir eləmir neftin qiymətini. Amma Azərbaycan Respublikasının prezidenti İlham Əliyev son çıxışlarının birində, yəqin ki, siz də izləmişsiniz, dedi ki, nefti unudaq. Nefti artıq unutmaq lazımdır. Belə çıxır ki, neftin qalxmasını gözləmək, onun yenidən həminki səviyyəyə, yəni həminki qiymətə qalxmasını ümid etmək bugündən sonra işə yaramır. Yəni, hökumət də artıq bununla barışıb. İndi hansı addımlar atmaq lazımdır və Azərbaycan iqtisadiyyatını, əsas hissəsini neft təşkil edən Azərbaycan iqtisadiyyatını bu vəziyyətdən çıxartmaq üçün nə etmək lazımdır? Əslində, nefti biz gərək 94-cü ildən unudardıq. Yəni, neft tapılan və böyük neft kontraktları bağlanandan sonra biz neft amilini biz köməkçi vasitə kimi istifadə etməliydik ölkəmiz üçün. Təəssüf ki, biz neft amilini əsas lokomotiv kimi istifadə eləməyə başladıq və bu da indiki fəsadlara gətirdi, çıxartdı. Ölkəmizin iqtisadiyyatı çox kəskin şəkildə neftdən asılıdır. Hətta biz bugün çox köklü və kardinal islahatlara geçsək, indi islahatların nədən ibarət olacağı haqqında da deyəcəm. Hətta bugün biz bu addımları atsaq, elə bir hal yaranıb ki, bunun bir ilin içində, iki ilin içində hətta tamamilə bu amildən asılılığını azaltmaq mümkün olmayacaq Azərbaycanda. Ən pis tərəfi də budur. Çünki Azərbaycan iqtisadiyyatının, təsəvvür edin ki, büdcənin 66%-i birbaşa neftdən asılıdır, dolayı asılılıqla 80%-ə çatır, xarici ticarətimizin 95%-ə yaxını neft amilinə, qaz amilinə, neft məhsullarına bağlıdır. Tək xam neft 89%-dir ixracatdakı payı. Yəni, çox böyük rəqəmlərdir. Yəni, bunu əvəzləmək üçün illər lazım olacaq və bunun üçün ən ideal vaxt böyük neft pullarının gəldiyi dövrüdür. Yəni, islahatlar 2003-cü ildən başlanmalı idi ki, böyük neft pulları gəldi, paralel olaraq islahatlar getməlidir. İslahatlar nədən ibarətdir? Əslində, hər bir ölkənin investisiya cazibəliyini artırmaq üçün, orada işin yaxşılığını təmin etmək üçün, bəlkə də birbaşa iqtisadiyyata aidiyyatı olmasa da, ilk növbədə məhkəmə sistemi dəyişməlidir. Yəni, bu Singapur modelində də, Cənubi Koreya modelində də, bir çox ölkələrin modelində də bu sübut olundu ki, normal işlək məhkəmə sistemi olmadan investor pul yatırmaq istəmir ölkələrə.
Azərbaycanda da ilk addımlardan biri kimi günü bugün də məhkəmə sisteminin dəyişdirilməsi olmalıdır. İqtisadi, bəlkə də paradoksal səslənir ilk baxışdan, iqtisadi islahatlara başlamaq üçün məhkəmə sisteminin dəyişməlidir. Çünki investor bunu ilk dəfə, ilk sualı bu olur ki, həmin ölkəyə pul yatırmaq istəyirsə, hətta daxili investorun özü belə fikirləşir ki, mən sabah bir problem yaşansa, öz problemlərimi məhkəmədə həll edə biləcəm ya yox? Mülkiyyət məsələmi məhkəmədə həll edə biləcəm ya yox? Yəni belə çıxır ki, iqtisadi islahatlara getmək üçün birinci məhkəmə islahatları. Bəli, təbii ki, Singapur da bu yolu tutdu. İlk dəfə Singapurda islahatlar başlayanda gördülər ki, alınmır, islahatlar getmir. Böyük Britaniyada təqaüdə çıxmış hakimləri gətirib məhkəmə sistemini qurmaqda yardımcı çox yüksək maaşa Singapura gətirdilər. Böyük Britaniyadan Singapura. Bəli, bəli, gətirdilər, onlar qurdular sistemi. İqtisad məhkəməsini onlar qurdular. Hətta Singapur yeganə ölkədir ki, dünyada günü bugün də ən üst məhkəmə instansiyası kimi Böyük Britaniyanın məhkəmələrinin qərarlarını tanıyır. Bu gün də tanıyır. Yəni, bu ondan ibarət oldu. Bunun nə xeyri oldu? Xeyri oldu ki, dünyada investorlar gördülər ki, bu ölkədə islahat gedir, məhkəmələr tam normal şəkildə fəaliyyət göstərir, siyasi islahat olmadı, yəni demokratiya yox idi Singapurda. Amma iqtisadi islahatlar çox güclü şəkildə getdi və ölkə inkişaf eləməyə başladı. Eyni zamanda korrupsiya da yığışdı. Korrupsiyanı yığışdı. Ən çox korrupsiya olan ölkələrdən biri idi vaxtı ilə. İndi birinci yerdədir korrupsiyada. Korrupsiyada da bildiyimə görə Singapur modeli var. Bəli, bəli, bəli. İndi birinci yerdədir. Yəni ən az korrupsiya olan ölkədir dünyada. Ən investisiya üçün ən cəlb edici ölkədir dünyada. Amerikanı da keçib, Yaponiyanı da keçib, əksər ölkələri keçib. Birinci yerdədir. Azərbaycan da bundan başlamalıdır. Nə qədər biz iqtisadi islahatlar adı altında müəyyən dəyişikliklərə getmək istəsək də, müəyyən fərmanlar verilsə də, yoxlamalar məsələn dayandırılsa da, hələ onunla da bağlı normal bir iş mexanizmi hazırlanmayıb. Bunun hamısının kökündə məhkəmə sistemidir. Yani. İkinci, əlbəttə ki, insarçılıq və korrupsiya məsələsidir ki, illərdir Azərbaycanın xroniki xəstəliyinə çevrilib. İnsarçılıq nəyə görə iqtisadiyyatı boğur? Çünki rəqabəti boğur. Rəqabət olmayan yerdə isə inkişaf yoxdur. Yəni, bu aksiomadır. Gərək mütləq rəqabətli bir mühit olsun ki, bazarda çoxlu sayda rəqəblər mövcud olsun ki, həmin ölkələrdə iqtisadiyyat inkişaf eləsin. Korrupsiya isə ümumiyyətlə effektivliyi aşağı salır. Yəni, hər bir iş adamı, əgər korrupsiya yolu ilə dövlət və hökumət orqanlarına vaxtaşırı pul ödəməyə məcbur olursa, öz biznesini inkişaf elətdirə bilmir. Bir fikir verin, Azərbaycanda orta və uzun vadəli investisiyalar sıfır səviyyəsindədir demək olar ki. Heç kim orta və uzun vadəli düşünmək istəmir. Çünki korrupsiya var, insarçılıq var. Hamı investisiya qoymaq istəyirsə də belə, tikintiyə qoymaq istəyirdi əvvəllər ki, tez tiksin, satsın, orada yaxşı pul var idi, qazanç var idi, hamının da payını versin, öz payını da götürsün, tez qazansın. Amma hökumət Azərbaycanda bu korrupsiyanın olduğunu və eyni zamanda insarçılığın olduğunu etiraf eləmir. Razılaşmır bunlar. Əslində bəzən bu haqda danışırlar. Qarşı bizim təşkilatlarımız var, yəni nazirliklərimiz var, bunlarla konkret məşğul olurlar və belə bir faktlar çox az saydadır. Yəni təxminən belə. Dövlət başçısı səviyyəsində dəfələrlə bu məsələ qaldırılıb. Yəni bir neçə dəfə həm korrupsiyanın, həm insarçılığın olması və onunla qarşı mübarizənin vacibliyi haqqında çıxışlar olub. Amma problem odur ki, bu çıxışlardan o tərəfə bir ciddi bir komissiyanın yaradılması, bir proqram layihəsinin hazırlanmasına qədər iş gedib çıxmır. Yəni, sanki nazirliklər səviyyəsində və yaxud da dövlət idarələri səviyyəsində bu işin əleyhinə olan qurumlar var. Yəni, korrupsiyanın ləğvi, açığını da demək lazımdır, korrupsiyanın ləğvi, korrupsiyanın kökünün kəsilməsi onlarla, yüzlərlə, bəlkə də minlərlə məmurun dırnaq içində çörəksiz qalması deməkdir. Yəni, bunlar da çox ciddi müqavimət göstərirlər. İndiki qurulmuş sistem, iqtisadi və siyasi sistem məhz korrupsiya üzərində qurulmuşdu deyin. Onun tamamilə aradan qaldırılması bir çox qurumlara, bir çox dairələrə, çevrələrə sərf etmir. Görünən budur ki, hələlik burada ciddi müqavimət var. Çünki bir çox hallarda asan xidmətini göstərirlər bir nümunə kimi. Təbii ki, çox gözəl nümunədir insanların rahatlığı asan üçün. Asan xidmət modeli bəli. Çox yaxşı nümunə. Amma bu iqtisadi model deyil axı. Bu müəyyən arayışların alınmasını, müəyyən sənədləşmənin sürətlənməsi üçün çox yaxşı düşünülmüş bir addımdır. Amma gömrük ki, bura aid deyil, vergi ki, bura aid deyil, Fövqəladə Hallar Nazirliyi ki, bura aid deyil. Yəni, hansı qurumlar ki, İqtisadi İnkişaf Nazirliyi ki, bura aid deyil, hansı qurumlar ki, iqtisadiyyatda birbaşa oyunçudurlar və insanların bizneslə məşğul olmasına
yardım etməkdənsə maneçilik törədirlər. Bunlar ki, asan xidmətdə deyil və olması da zaten mümkün deyil. Ona görə də asan xidmətin böyütməkdənsə hökuməti asantlaşdırmaq lazımdır. Aha. Yəni, hökumət asan olmalıdır, nəinki asan xidmət böyüməlidir. Amma hökumət də bəzi addımlar atır. Misal üçün, gömrükdən 10 min manat məbləğində mal keçirmək üçün, heç bir rüsumsuz səhv etmirəmsə, mal keçirmək üçün insanlara şərait yaratdı, icazə verdi. Əslində bu iqtisadiyyatla, yəni bizneslə aşağıdan yuxarıdan əlaqəsi yoxdur. Çünki orada açıq-aşkar yazılıb ki, fərdi istifadə üçün. Söhbət ancaq fərdi istifadə üçün ticarət məqsədi ilə, biznes məqsədi ilə qadağandır. Hətta ki, biznes məqsədi ilə bunu dəfələrlə sən təkrarlasan, fərd olaraq, vətəndaş olaraq ciddi cərimələnə bilərsən. Hı-hı. Vergidən yayınma maddəsi ilə. Yəni bu sırf... Çox, bu da pozitiv addımdır təbii ki, amma bu sırf fiziki şəxslərin öz tələbatlarını ödəmək üçün atılmış bir addımdır. Hətta indiki mən bildiyim qədərlə hələ qərar mexanizmi tam oturuşmayıb. İndi qərar mexanizminin hazırlanması və yaxın həftələrdə elan olunması gözlənilir. Çünki gömrükdə bu günü bu gündə hələ də problemlər var onunla bağlı. Yəni söhbət burada nədən gedir? Əslində bu fərmanın pozitiv tərəfləri ilə yanaşı çox ciddi negatif tərəfləri də var. Çox təəssüf ki, bununla bağlı az danışılır. Negatif tərəfi ondan ibarətdir ki, fərdi şəxs 10 min manatlıq və yaxud da 10 min dollarlıq ölkəyə nə gətirə bilər? Bir anlıq təsəvvür eləyək də, ya mebel olacaq, şəxsi evi üçün mebel olacaq, texniki avadanlıqlar, məişət əşya, maşın aid deyil. Aid deyil. Maşın bəri başdan aid deyil. Texniki avadanlıq ola bilər, soyuducu, toz soran, nə bilim, televizor, belə şeylər ola bilər də. Yəni, Azərbaycandakı qiymətlərə baxdıqda görür ki, həddindən artıq bahadır. Deməli, vətəndaş çalışacaq ki, ən azından qonşu ölkələrdən, məsələn Türkiyədən və yaxud da Gürcüstandan nəqliyyat xərci az olsun deyə həmin əşyaları alsın, gətirsin. Bu nəyə gətirib çıxardacaq? Yerli şəbəkələrin dövriyyəsinin zəifləməsinə. Yerli mebel satanlarının, yerli elektrotexnika satanların dövriyyəsinin zəifləməsinə. Dövriyyəsinin zəifləməsi nəyə gətirib çıxardacaq? Onların gəlirlərinin azalmasına və işçilərinin ixtisar olunmasına. Yəni əslində bunun daxili bazarında, daxili bazara zərbə. İkinci böyük zərbə isə manatadır. Nə qədər qəribə səslənsə də. Çünki dövr etməyəcək. Çünki yox, ölkədən çoxlu sayda valyuta çıxacaq. Aha. Hər bir vətəndaşın imkanı olan kimi 10 min dollar alıb, çünki Gürcüstanda və yaxud da Türkiyədə manatla alver edə bilməyəcək. 10 min dollar manat, 10 min dollar manatı 10 min dollara çevirib ölkədə çıxarıb buna əşyalar alıb gətirsə, bu ölkədən valyuta çıxışının sürətini də artıracaq. Hı-hı. Yəni bunun pozitiv tərəfləri ilə negatif tərəfləri də var. Əslində bu çox asan həll olunan məsələdir. Ümumdünya Ticarət Təşkilatının qaydaları var. Azərbaycan üzvü deyil. Yəni illərdir bu üzvlük haqqında məsələni Azərbaycan bilərəkdən yubadır. Azərbaycan hökuməti. Əgər biz ora üzv olsaq, orada çox bəsit asan icra olunan qaydalar var, gömrük qaydaları var. O gömrük qaydaları ilə bütün hər şeyi həll eləmək olar. Hı-hı. Vətəndaş da rahat şəkildə özünə əşya da gətirə bilər, hətta bizneslə də məşğul ola bilər. Hı-hı. Burada heç bir qəbahət yoxdur. Neft mövzusuna qayıdaq. Yenə neft mövzusundan gəldik, çıxdıq gömrük məsələlərinə. Neftin dünya bazarında qiymətlərinin ucuzlaşması, belə deyək, cəmiyyəti də iki yerə parçalayıb. Sevinənlər var, hı-hı, kədərlənənlər var, sevinənlər olardı ki, daha çox iqtisadçılardır o baxımdan ki, onlar deyirlər ki, nəhayət ki, hökumətin yadına biz düşəcəyik, onlar bizə şərait yaradacaqlar və biz burada sahibkarlıqla məşğul ola biləcəyik. Ancaq bir kütlə var ki, yəni hər şeydən belə deyək də, o qədər də xəbəri olmayan adi kütlə, adi insanlar bundan pis olurlar ki, artıq gəlirlər azalır və bizim də gəlirlərimiz azalacaq. Qorxu var insanlarda, ixtisarlar gedəcək, işsiz qalmaq təhlükəsi var. Manatın devalvasiya söhbəti də, yəni bu söhbətlər də gəzir. Bu, sizin dediyiniz islahatları həyata keçirmək üçün Azərbaycanda hazırda şərait varmı? Və eyni zamanda bu həmin islahatları həyata keçirmək üçün maneələrlə rastlaşmayacaq ki, hökumət, yəni tutalım ki, keçirmək istəsə. Əslində şərait həmişə var. Təbii ki, siyasi iradədən asılıdır və siyasi iradə olarsa və islahatlar hazırlanıb, proqram şəklində qəbul olunub, həyata keçirilərsə, çox ciddi nəticələri ola bilər. Təbii ki, ilkin aylarda, hətta bir ildə, il yarımda çox çətin olacaq. Çünki Azərbaycan iqtisadiyyatı narkoman, dırnaq içində bir narkoman kimi neft pulunu öyrəşmiş iqtisadiyyatı idi. Yəni o doza azaldıqca, təbii, necə narkomanlar xəstə
lik keçirirsə, Azərbaycan iqtisadiyyatında da o xəstəliklər özünü biruzə verir indi. Yəni o neft pulları azalır və ciddi problemlər yaşanır. İqtisadçıların çimən qarşı hökumətə dəfələrlə biz bu barədə xəbərdarlıq da etmişdik. Neft gəlirlərinin azalması yeganə olaraq şans yaradır ki, hökumət əvvəl-axır etməli olduğu islahatları həyata keçirsin. Sadəcə bunun üçün bir şans yaranır. Bunu edib etməyəcəyini isə çimən qarşı heç kim deyə bilməz. Heç kim deyə bilməz ki, hökumət hansı addımlar atır. Əslində, normalı o olardı ki, bugün Azərbaycan hökumətinin artıq antiböhran planı olmalıydı. İl yarımdır bu proses gedir. Bank sferasında gedir. Keçən bu ilin fevral ayında devalvasiya da baş verdi. Hə. Çox ciddi fəsadları oldu. Yəni bu proses gedir. Böhranın içinə doğru sürətlə gedirik. Amma Azərbaycan hökumətinin bu günə qədər də bir dənə də antiböhran planı yoxdur ki, ictimaiyyətə təqdim eləsin, cəmiyyətə, mütəxəssislərə təqdim eləsin. Heç olmasa parlamentə təqdim eləsin. Parlamentdə bir müəyyən müzakirələr olsun. Bizim sistemi bizə çox bənzər olar, məsələn, Rusiya və Qazaxıstan var. Onlarda artıq 3 ya 2, birində 3, birində 2 antiböhran planı var. Artıq müzakirə olunur. Antiböhran planı yoxdur deyirsiniz. Amma dəfələrlə parlamentdə də, elə prezidentin müşavirlərində də üzən manat söhbəti səsləndirilib. Manatı yəni öz üzməyə buraxmaq, belə deyək də. Bu antiböhran planı deyilmi? Yox, əlbəttə deyil. Ümumiyyətlə üzən manat termini Azərbaycana yaramır. Azərbaycanda manatın üzməsi üçün, obrazı desək, hovuz yoxdur. Manatın üzməsi üçün institusional dəyişikliklər lazımdır. Manatın üzməsi üçün ölkəyə çoxlu sayda valyuta gətirən şirkətlər lazımdır. Manatın üzməsi üçün qiymətli kağızlar bazarı lazımdır. Banklararası valyuta birjası lazımdır. Yəni bu institusional dəyişikliklər lazımdır ki, manat üzə bilsin, obrazı desək. Azərbaycana valyutanı iki böyük şirkət gətirir. SOKAR və BP. BP də onu neft fonduna verir və neft fondu neft bazarı valyuta bazarında əsas oyunçuya çevrilir. Çünki dolları çıxardır, manata çevirir və onu büdcəyə transfer eləyir. Yəni Azərbaycanda üzən manat adını niyə qoydular? Çünki qulağa xoş gələn bir iqtisadi termindir. Dünyada bu istifadə olunur. Yəni üzən məzənnə termini istifadə olunur. Sadəcə yumşaq şəkildə manatın gələcəkdə devalvasiyasının bir iqtisadi don biçilməsindən başqa bir şey deyil əslində üzən manat termini. Yəni gələcəkdə manat yavaş-yavaş devalvasiya uğrayacaq. Kəskin devalvasiyanın olması ehtimalı çox aşağıdır. Gərək neft 20 dollara düşsün ki, belə kəskin olsun. Mən ümid edirəm ki, belə olmayacaq və kəskin devalvasiya olmayacaq, amma addım-addım, yəni hər həftə, hər ay məzənnənin yumşaq şəkildə manatın... Amma bu da insanlara təsir edəcək. Əlbəttə ciddi təsir göstərəcək, amma nəyə görə mən deyirəm kəskin olmayacaq? Çünki hökumətin fevralda atdığı addım, 34,5%-lik devalvasiya çox səhv addım idi. O mənada ki, birdən-birə belə kəskin devalvasiya getmək olmazdı. Bugün bank sektorunda olan problemlər, problemli kreditlərin həcminin kəskin şəkildə artması, yəni 900 milyon idi problemli kreditlər, artıq 1,6 milyarda çatıb. Geri qaytara bilmir cəmaat, krediti qaytara bilmir. Bankların xaricə borcu sürətlə artır. Çünki uzun illərdir xaricdən ucuz faizlə dollar alırdılar, onu manata çevirib ölkədə kreditləşməni həyata keçirdirdilər. Devalvasiyadan sonra bunların götürdükləri dollar birdən-birə 35% bağlaşdı. İndi banklar da borcunu qaytara bilmir, xarici borcunu qaytara bilmir və ciddi şəkildə problemlərlə qarşılaşıb. Mən əminliklə söyləyə bilərəm ki, yaxın aylarda biz bank sektorunda çox ciddi təlatümlər görəcəyik. Yəni bütün bunlar onu gətirdi, çıxartdı o kəskin devalvasiya ki, bazar bunu həzm edə bilmədi. Azərbaycan iqtisadiyyatı bunu həzm edə bilmədi. Və onun da problemləri günü bu gündə ardıcıl davam eləyir. Ona görə də kəskin, yəni 30%-lik, 20%-lik devalvasiyanın olması ehtimalı çox aşağıdır. Amma gündəlik, həftəlik, aylıq manatın dəyərdən düşməsi qaçınılmazdır. Manat dəyərdən düşür, insanların gəliri isə belə deyək də stabil qalır. Axı bunu öz ciblərində hiss edəcəklər. Yəni sözsüz ki bu yaşayış minimumuna təsir edəcək, insanların dolanışığına təsir edəcək. Bəs insanlar nə etməlidir onda? Hansı yollar atmalıdır bu vəziyyətdən çıxsınlar? Əslində mən belə çox qaramsal danışmaq istəmirəm, amma 2016-cı il Azərbaycan müstəqillik tarixinin ən ağır ili olacaq iqtisadi nöqtəyə nəzər. Bunu Prezident İlham Əliyev dedi. Yəni söhbət ondan gedir ki, mən o ağırlığın nədən ibarət olduğunu təəssüf ki demirlər, amma mən deyə bilərəm ki, ağırlıq ondan ibarət olacaq ki, ciddi işsizlik ordusu yaranacaq. Gəlirlər xeyli dərəcədə azalacaq. Ticarət dövriyyəsi düşəcək, bank sistemində ciddi problemlər yaşanacaq və bir çox bankların ya bağlanması, ya təmərküzləşərək bir-biri ilə birləşməsi prosesi baş verə bilər. Amma manatın, biz bunu hələ ki görmürük. Azərbaycanda şəffaf iqtisadi model olmadığından hər şey daha çox xalça altından yürüdülür. Və mən bildiyim qədərilə bu
danışıqlar gedir bir çox bankların öz aralarında. Bu söhbətlər var, mətbuatda da çıxıb, bəli, deyirlər bu barədə, amma amma bunlar real addımlar. Çünki bankların özü də bilmir ki, hökumət hansı addım atacaq. Əslində bankların bir çox elə hökumətdə olanların özlərinə məxsusdur, amma onlar heç bilmir ki, mən bu sual verəcəkdim ki, banklar müstəqil deyilmi? Niyə hökumət onlar haqqında addım atmalıdır ki? Əslində bankların formal olaraq Azərbaycanda bir çox banklar, bir beynəlxalq bankdan başqa, demək olar ki, qalanın hamısı müstəqil və özəl banklardır. Beynəlxalq bankın sadəcə 51% dövlətə məxsusdur. Yəni söhbət ondan gedir ki, özəl banklar adı altında fəaliyyət göstərən bankların böyük əksəriyyəti də birbaşa və yaxud da dolayısıyla yuxarı vəzifəli məmurlara bağlıdır. Aliqaqlara bağlıdır. Və onların özləri belə hökumətin hansı addım atacağını bilmədiyindən öz planlarını qula bilmirlər. Çünki dediyim kimi, hökumətin böhran planı yoxdur. Bu hökumət risk menecmentinə hazır deyildi. Çünki çox pis örgəşmişdi, həddindən artıq pis örgənmişdi. Siz təsəvvür eləyin ki, 2004-cü ildə Azərbaycanın büdcəsi 1 milyard idi. Həmin ölkəyə 3 milyard pul gəldi. 2009-cu ildə Azərbaycanın büdcəsi 9 milyard idi. Həmin ölkəyə 19 milyard pul gəldi. Yəni, Azərbaycanın büdcəsindən qat-qat artıq vəsait alan hökumət təbii ki, tənbəlləşməli idi, elə də baş verdi. Natiq bəy, misal üçün, bax, tutalım ki, siz müstəqil bir iqtisadçısınız da, oturursunuz, bütün proqnozları deyirsiniz Azərbaycan üçün və bunu cəmiyyətə çatdırmağa çalışırsınız. Azərbaycan hökumətinin də yəqin ki, öz iqtisadçıları var və yəqin ki, bunlar barəsində düşünürlər. İndi sizin dedikləriniz bir o baxımdan şübhə doğurur ki, yəni hökumət indiyə qədər bunlar barəsində düşünməyib. Əslində, bu çox maraqlı və yerində olan sualdır. Mənim özümə də çox maraqlıdır. Mənim özümə də çox maraqlıdır. Nəyə görə? Çünki biz müstəqil ekspertlər əslində hökumətin təqdim etdiyi layihələr üzərindən danışmalıyıq. Məcbur oluruq ki, hökumətin təyin etdiyi layihələr üzərindən danışmayaq, ona görə ki, hökumətin təqdim etdiyi layihə yoxdur ortalıqda. Yəni, əgər siz deyən kimi olsaydı, hökumət artıq 1, 2, 3, 3 dənə an azından antiböhran planı qoyardı ortalığa ki, pessimist, realist, optimist proqnozlar üzərində. Yəni, dünya belə işləyir. Hətta Rusiyada belə 3 plan var bu dəqiqə. 3 istiqamətdə iş gedir. Azərbaycanda bu yoxdur. Bu yoxdursa, deməli, Azərbaycanın hökumətinin daxilində iqtisadi analitik qabiliyyəti olan insanların fikrinə önəm yoxdur. Yəni, onların fikri önə çıxmır. Ən azından biz görürdük ki, cəmi bir 3-4 ay bundan öncəyə bütün məmurların və nazirlərin açıqlamalarına baxın, əsas qırmızı xətinə keçirdi. Bu müvəqqəti haldır, neftin qiyməti qalxacaq. Yəni, ümid ona idi ki, neftin qiyməti qalxacaq. Prezidentin nefti unudun çıxışından sonra artıq bunu demirlər. Müsbət o oldu ki, ancaq heç olmasa bunu deməmək. 2016-cı il Azərbaycan xalqı üçün ağır olacaq, nefti unudun. Yəni, bu bəyanatlardan sonra ən azından Azərbaycan məmurları demədilər ki, bu müvəqqətidir. Bir müddət sonra neftin qiyməti qalxacaq. Sanki bu boyda nazirlər, məmurlar... Bəlkə insanları belə həyəcanlandırmamaq üçün, yəni panika yaratmamaq üçün məmurlar elə söylüyürdü. Amma prezident dedikdən sonra... Bəli, bəli. Bu panika deyil, bu sadəcə bunların işə yanaşmasıdır. Yəni, ancaq bəxtə ümid eləmək və gözləmək ki, nə vaxtsa neftin qiyməti qalxacaq və Azərbaycanda vəziyyət düzələcək. Bunu deyə bilərsən, bu problem deyil. Problem odur ki, sən onunla paralel olaraq deyərsən ki, əgər olmasa, yəni qiymət qalxmasa, mənim bu addımlarım var. Mənim planım budur, mən bu öz sahəmdə, məsələn, Maliyyə Naziri öz sahəsində, İqtisadi İnkişaf Nazirliyi öz sahəsində, Gömrük öz sahəsində, Vergi öz sahəsində təkliflər verir. Əgər bu problem neft qiyməti qalxmasa, biz bu addımları atacaq, onu hökumətin başçısı toplayır, bir proqram halına salır və onu cəmiyyətə təqdim edir, həm də prezidentə təqdim edir. Amma Azərbaycanda bu baş vermir. Azərbaycanda baş naziri ancaq biz böyük bir tədbirdən tədbirə və yasdan yasa və yaxud da xeyirdən xeyirə yada salırıq ki, kiminsə ölkənin, hansısa ölkənin inaqurasiya prosesi olur, xarici ölkəyə səfərə gedir, orada iştirak edir, ya ölkədə bir faciə baş verir, o komissiyanın sədri kimi qoyurlar. Və salam. Yəni, baş nazir burada mühüm rol oynamalıdır, nazirlər mühüm rol oynamalıdır. Yoxdur bunların heç biri. Biz bunları görmürük. Məcburuq ki, biz də müstəqil ekspertlər olaraq, dünya praktikasına əsaslanaraq, beynəlxalq rəylərə əsaslanaraq, ölkədə gedən makroiqtisadi göstəricilərə əsaslanaraq, rəsmi rəqəmlərə əsaslanaraq, yəni biz göydən götürmürük ki, statistikanın verdiyi rəqəmlərdir, gömrüyün verdiyi rəqəmlərdir, verginin verdiyi rəqəmlərdir, o rəqəmlərə əsaslanaraq deyə bilirik ki, Azərbaycanda çox ağır böhranlı il gözlənilir və bu böhranlı ildən çıxmaq üçün hökumətin əlində çox ciddi işlənilmiş bir proqram olmalıdır. Təəssüf ki, bu yoxdur. Ümid edək ki, var.
Ümid biz edelim ki var, çünkü istemiyorum ki verilişimizi belə pessimist notlarla yekunlaşdıraq ve ağırlı, böhranlı il, yani karşıdan 2016-cı il gelir. Mən istemiyorum ki insanlarımız da... Tabii, tabii, heç birimiz bunu istemiyoruz. Narahat olsunlar, biraz daha da həyəcanlansınlar. Onlar da çalışsınlar ki, hökumətlə birgə gələn ilə belə ürəkli və belə deyək, zəhmətli keçsinlər ki, il o qədər də onlara təsir etməsin. Təşəkkürümü bildirim. Mən təşəkkür edirəm. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün aktual verilişi burada bugünlük öz işini yekunlaşdırır. Sabah yenidən efirdə olmaq ümidi ilə salamat qalın.